Azərbaycan nümayəndə heyəti, ictimai fəallar və qeyri-hökumət təşkilatları nümayəndələri və rəhbərləri Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi əraziyə gələrək General-Mayor Andrey Volkovun əraziyə gəlməsini tələb edirlər. Artıq biz bir saatdan artıqdır ki, buradayıq və Rusiya sülh məramlı qüvvələrinin komandanlığı əraziyə əlavə qüvvə, əlavə canlı qüvvə və texnika cəlb edib. Gördüyünüz kimi, Azərbaycan nümayəndə heyətinin tələbi ondan ibarətdir ki, dekabrın 3-də və dekabrın 7-sində əldə olunmuş razılığa əsasən İqtisadiyyat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Əmlak Məsələləri Dövlət Xidməti və Azərqold Qapalı Səhmdar Cəmiyyətinin nümayəndə heyəti Dəmirli, Mis Molibdem və Qızılbulaq Qızıl Yataqlarında monitoring aparmalıydı və dəymiş ekoloji terroru hesablamalıydılar. Lakin dekabrın 9-unda bir qrup erməni gənc və Rusiya sülh məramlarının iştirakı ilə Azərbaycan nümayəndə heyətinin qarşısı kəsildi və onlar həmin o qeyd etdiyim ərazilərə faydalı qazıntı yataqlarına buraxılmadılar ki, monitoring apara bilsinlər. Və indi Azərbaycan nümayəndə heyəti buna etiraz olaraq, ictimai fəallar buna etiraz edərək buraya gəliblər və Rusiya sülh məramlı qüvvələrinin komandanı General-Mayor Andrey Volkovun əraziyə gəlməsini tələb edirlər.